10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatdan irəli gələn öhdəliklərə zidd olaraq indiyə qədər erməni silahlı birləşmələri Azərbaycan ərazilərindən tam çıxarılmayıb və bu qəbul edilməzdir. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov, Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karen Donfrint ilə telefon danışığı zamanı deyib. Xarici İşlər Nazirliyinin mətbuat idarəsindən verilən məlumata görə tərəflər Azərbaycan və Ermənistan arasında münaqişə sonrası münasibətlərin normallaşması prosesinin mövcuddur. Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzaladığı üç tərəfli bəyanatların, eləcə də Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin vasitəçiliyi ilə Azərbaycan və Ermənistan liderləri arasında iki tərəfli görüşlər nəticəsində bəyanatların icrası məsələləri barədə fikir mübadiləsi aparıblar. Nazir Ceyhun Bayramov bölgədə sülh və tərəqqinin təmin edilməsi, o cümlədən nəqliyyat və kommunikasiyaların açılması, iki ölkə sərhədinin delimitasiyası, gələcək sülh müqaviləsi üzrə işə başlanılmasının zəruriliyi ilə bağlı Azərbaycanın məlum mövqeyini qarşı tərəfin diqqətinə çatdırıb.